Bir Rüstəm Xanlı çox maraqlı bir müsahibə veribdi. Müsahibədə bir çox məqamlara toxunubdu ki, hansı ki həqiqətən də bütün insanlarımızı narahat edir. Bu məsələlərdən biri də odur ki, qiymət artımı ilə bağlı. Deyir, buradan prezident məvacibləri qaldırır, təqaüdləri artırır və heç o artım gəlib insanların əlinə çatmamış, mağazalarda artıq qiymətlər od qiymətinə çevrilir. Yəni deyir, bunun arxasında kim dayanır? Çox maraqlıdır. Deputat yəqin ki, bilir. Bu məsələdə hansı monopolistlər var, hansı insarçılar var? Maraqlıdır, kim dayanır? Deməli, mənim bu çox bildirib konkret olaraq, şəxs olaraq bunun arxasında dayanır, biz deyə bilmərik. Nə üçün? Çünki bir belə bir şey vardı, demokratik institutlarla hakimiyyət var, doğrusu demokratik institutlar təsisatlarının tələblərlə mənəvi tələbələr var, tələbatlar var, düzü maraqlar var və onların uzlaşdırılması prosesinin Azərbaycanda ləng getməsi o siyasi etika deyək də, etikanın demək olar ki, bu prosesin ləng getməsi, o maraqların üstə gəlməsi əslində qalanda bu deməli, ümumi maraqlar üçün fikirləşməlidir. Və o, bəzən olur ki, o maraqlar həqiqətən də ümumiləşdirilir, ümumi kütləvi maraqlar üçün uzlaşdırılırlar, o ziddiyyətlər aradan qaldırılır, o ziddiyyətlərin arada qaldırılması üçün də, baxın, bu siyasi etika da böyük ehtiyac var. Bugün də, məsələn, tək siz deyən kimi, prezident sərəncam imzalan ki, maaşların artırması da qiymətlər artır. Qiymətlər niyə artır? Çünki Azərbaycanda təbii ki azad iqtisadi bazar belə deyək bir məfhumu var və bizim bəzi dövlət orqanlarımız deyir ki biz o ticarətçilərə təsir göstərə bilmirik. Birincisi bu dünyada baş verən bir prosesdir, qlobal bir məsələdir. Bütün dünyada qiymət artımı baş verir. Amma yerdə isə bəzən olur ki bilirsiniz də indi monopoliya bizdə çox ciddi şəkildə mövcuddur da. O monopoliyada da bəzilərin maraqları üst-üstə düşür deyənə dərhal götürürlər, siz deyən ki, qiymətləri artırırlar. Bu bizim xalqımıza qarşı, millətimizə qarşı həmən o yerdəki o deməli, qiymətlərin artırmanda bilavasitə iştirakçı olanlar var. O, öz millətinə qarşı törətdiyi bir insafsızlıqdır, bir vicdansızlıqdır. Bunun, məsələn, təbii ki, bu proses heç də bizim üçün məqsədə uyğun deyil. Yəni, lap tutaq ki, qiymət artırılmalıdır. O bazar tələbatlarına uyğunlaşdırılmalıdır. Amma necə olur ki, prezident bu günləri imzalayır, sabahlar artırsınız, qiymətləri artırsınız. Kimlər artırır? Onu sahibkarlar eləyir də bunu, düzdür mü? Artıq o qiymətlər yerdə o qiymətlər qalxmamış, mənbədən qalxmamış. Artıq bunlar burada qaldırırlar qiyməti ki, onsuz da qalxacaq. Artıq indidən onu qaldırırlar. Yəni ki, bu artıq sahibkarın yanaşmasıdır. Yəni burada bizim... Məsələn, bizim hörmətli Sabir Rüstəm Xanlı... Biz atırıq onu sahibkarların boyunda. Çox üzr istəyirəm, Ramil bəy. Biz sahibkar ilk növbədə təminatlı olmalıdır ki, məsələn, ölkədə inflyasiya gedəndə sahibkar altında qalmasın. Mən ora gəlirəm. Hörmətli bizim Sabir Rüstəm Xanlı böyük hörmətimiz var. Salamlayıram buradan. Əslində qalanda bunlar hamısı Azərbaycanda qanun vericilə tənzimlənir. Qanun bunlar harada qəbul olunur? Parlamentdə. Düzdür mü? Biz zaman-zaman müəyyən nazirlərdən narazılığımızı bildiririk, müəyyən nazirlərə qarşı mövqeyində mənfi münasibətimizi bildiririk və onlar həmən Azərbaycanda qəbul olunmuş qanunlarla idarə edirlər, həmən qanunvericiliklərlə deməli, öz işlərini qururlar, düzdür mü? Məsələn, tutaq ki, Sahil Babayevlə bağlı neçə dəfə biz danışmışıq da, Sosial Müdafiə, Sahil Babayev deməyə Sosial Müdafiə Naziri, sadəcə onların rəhbəri Sahil Məhəmməd Sahil müəllimdir, nazirimiz o. Yaxşı, bu həmən qanunlarla, Milli Məclisdə qəbul olunmuş qanunlarla da niyə o məsələlər parlamentdə daha çox danışılmır və bu qanunların bu cür qəbuluna etiraz orada daha çox olmur ki, sonradan biz cəmiyyətdə onu çıxıb deyirik ki, bəs biz hamılıqla deyirəm onu. Çoxluq və azlıq var da. Mən deyə bilmərəm ki, bütün deputatların hamısı xalqın əleyhinə çalışır, onu deyə bilmərəm. Təbii ki, orada, təbii ki, orada seçim yolu ilə seçilən deputatların olması biraz şübhə yaradır. Yəni, bütün cəmiyyət bilir ki, elə deyil, hamı təyin olunubdur. Amma vicdanı olan deputatlarımız da var. Vicdanı olan, xalqı düşünən deputatlarımız da var. Biz onların haqqına girməyək. Amma o qədər azdılar ki, siz təsəvvür edin ki, məsələn, bir tərəf adı altında da indi deyirlər. Qudrət Həsənquliyev, məsələn, o durur çıxış edir və necə deyərlər, etirazını bildirir ki, bu cür olmaz, yəni qanunları bu dərəcədə ağırlaşdıra gedə bilməzsiniz. Bu bir yerdə qırılacaq, bir yerdə xalqın narazılığını, narazı kütləsini bizim üzərimizə qaldıracaq. Yəni, deputat olaraq bu insan əvvəlcədən xəbərdarlığını eləyir. Amma gəlin, baxaq görək, onların səsini dinləyən varmı? Onları eşidən varmı? O qədər çoxdular ki, kənarda, tutaq ki, 100 nəfər deputatın
10 nəfəri deyək ki, xalqın tərəfini saxlayır. Amma 90 nəfəri düyməni basanda həmin səsi eşidilmir, həmin deputatın səsi eşidilmir. Məhəmməd xan, baxın da o sahibkarlar məsələsini niyə biz dediniz onun üstünə işləyir? Məsələn, mənim bizim təbii ki, hamımızın tanışı var da, dükanda, qovumda işləyə bilər, tanış da ola bilər, dost da ola bilər. Bir belə deyək, böyük bir market olmasa da, bu hipermarket, supermarket olmasa da, xırda bir marketlər var da, məhəllə marketləri var, digər marketlər var da ki, bunları işləyən dostlarımız tanışdırır. Məsələn, biz nəsə də şahid olmuşuq ki, bax marağı, biz bizim nətər məsələ inanışırıq. Bu bizim öz marağımıza uyğundursa deyə biz bunu danışmayaq demək. Və bəli, bax orada sahibkarın özünün günahı var təbii ki. Və bu üstdən gələn, biz keçən dəfə məsələ ilə bağlı danışmışıq. Yuxarıdan gələn davranış qaydalarını təsir etmə mexanizmi. Bax, bu həmin məsələdir. Niyə o dərhal o qiyməti qaldırmalı? Deyir ki, mən burada nə oddumsa oddum. Amma vətəndaşım nə edəcəksə artıq onu maraqlandırmır. Və dövlət də deyir ki, burada həmin o məmurlar ki var, deyir, Sabir bəy deyir ki, bəs bunlar niyə bu cür adımlara, həmin məmurlar haqqında danışır. Onlar da düşünür ki, bu günləri biz bu prosesdən nə qazandıqsa, bir xırda əməliyyatda nə qədər qazandıqsa, bu bizim qazancımızdır. Amma vətəndaşımız nə əzab çəkəcəksə, onları maraqlandırır. Amma pis tərəfini görmürlər axı, yaxşı tərəfini, öz xeyirlərini görürlər. Öz tərəfini görürlər. Amma pis tərəfi nədir? Bir mənalı olaraq dövlət başçısına yönəlmiş etiraz bir kütlə yaranır. Yəni bu məmurlar ola bilər öz maraqlarını, maddi maraqlarını gütsünlər. Amma dövlət olaraq insanların çox böyük narazı kütləsi yaranır. Bax, bu cür məsələlər tək bir qurumda deyil. Demək olar ki, ölkədə fəaliyyət göstərən bir neçə qurumu təbii ki, çıxsaq buradan, bir neçə qurumda var bu. Bir çox qurumda var bu. Bu cür münasibət. Yəni ki, sizin dediyiniz münasibət o da ki, bax, onlar sui-istifadə hallarına yol verib, o məsələlərdən öz xeyirlərinə istifadə edirlər. Məsələn, tutaq ki, bu şəhər Samada da var, Susam Müdafiə Nazirliyində də var, digər nazirliklərdə də var, indi təhsil nazirliyində də var, digər nazirliklərdə bu məsələlər hamısında var. Hansı ki, bir təhsil naziri, məsələn, bu insanların yaşayış səviyyəsi ilə bağlı məsələlərə bir vasitə təsir etməyə mexanizmi malik deyildir. Amma insanların yaşayış səviyyəsini təsir edəcək o, biz indi qurumları nəzərdə tuturuq ki, onlar o sui-istifadə halları orada var və bəli, onlar hamısı ölkə başçısını qarşı davranışı, ölkə başına qarşı, dövlətə qarşı, bizim ölkə başına dövlətimizi təmsil edən bir şəxsdir. Düzdürmü? Bəli. Və ona qarşı olan münasibət, təbii ki, bu günləri ona qarşı olan münasibət, bu günləri tutaq ki, hansısa bir ölkədən, Azərbaycan dövlətinin başına qarşı hansısa bir qeyri-etik, başqa ölkədən təbii ki, deyirəm mən də, qeyri-etik hansısa bir ifadə işlənirsə, bir vətəndaş, ümumi vətəndaş marağı olaraq, hamı ayağa qalxmalıdır, onun cavabını verməlidir. O cümlədə mənim müxalifət partiyama qarşısında kimsə o addım atırsa, yenə də biz həmin o cür özümüzü göstərməli və çıxıb öz münasibətimizi bildirməli. Çox özür istəyirəm, Türkiyədə çox maraqlı bir şey var. Hər hansı bir siyasi partiyanın lideri o partiya haqqında yanlış ifadələr işlənəndə deyirlər ki, partiya bizim şərəfimiz və namusumuzdur. Yəni, onlar partiyaya o gözdən baxırlar. O cümlədən də o şərəf və namus dedikləri partiyayla hakimiyyətə gələndə şərəf və namusla idarə eləməyə çalışırlar. Yəni, məqsəd budur, ideologiya budur. İdeologiya budur. İdeologiya siz budur. Bunu dediniz, mən əsləqanda bunu demək istəmirdim, amma əsləqanda bu lazımdır demək. Bu, siz bəzən elə olur ki, hansısa bir ifadə işlərində cəmiyyət tərəfindən sənə çox sərt təpkilər gəlir, amma biz cəmiyyətimizi yetişdirmək üçün biz bunları eləməliyik və o təpkiləri qəbul eləməliyik. O təpkilərdən qoxmamalıyıq. O cəsarəti biz nümayiş elətdirməliyik. Mütləq eləmək lazımdır. Eləməliyik ki, bu tələb bizim hamımızın borcudur. Haqqımızı tələb eləməyə bacarmalıyıq. Siz bilməli şərəf məsələsi dediniz. Baxın, sözün əsl mənasında həqiqətən də ölkəni idarə edən şəxs, təbii ki, birinci şəxsdən söhbət gedir. Və yaxud da ki, o ölkənin siyasi dayaqlarını, ölkənin milli maraqlarını qoruyan şəxs, cəsarətlə, prinsipiallığından, qətiyyəti ilə qoruyan, tərəfi ki, şərəfi ilə qoruyan şəxs, həqiqətən də ölkənin siyasi namusu sayılır. Və biz onu qorumalıyıq, çünki bizim namusumuz siyasi kimliyindən asılı olmayaraq. Söhbət altdan gelmir, söhbət o vəzifənin özündən gedir, söhbət o həmin o vəzifəni daşıyandan gedir, söhbət şəxslərdən gedmir. Biz bunu eləməliyik, bu bizim borcumuzdur, vətəndaşlıq borcumuzdur. Əgər biz millət olaraq böyük uğurlara əl atmaq istəyirsə, uğurlara imza atmaq istəyiriksə, biz millət olaraq Azərbaycanı inkişaf etmiş ölkələr səviyyəsində olmasa da inkişaf etməkdə olan ölkə səviyyəsində çatdırmaq istəyiriksə, yaxın zamanda, çünki biz neçə illər əsarət altında olmuşuq, bizim ölkəmiz, bilirsiniz burada, keçin dəfə də danışmışsınız, bir neçə ölkə burada işğal etmək istəyib, işğal eləyib, başımıza oyunlar gətiriblər, alimlərimizi öldürüblər, sürgün eləyiblər, məhv eləyiblər bu millətin, bilirsiniz bizim tərbiyəmizi də, əxlaqımızı da, dəyərlərimizi də, hamısına qarşı nə qədər bizim zərbələr, sarsıcı zərbələr deyib. Amma biz yenə də millət olaraq, baxın, görsün Qarabağ döyüşündə vətən anlamı gələndə biz necə ayağa qalxdıq və öz
birliğimizi, həmrəliyimizi göstərdik, öz qeyrətimizi göstərdik və bizim bu qazilərimiz hansı ki, bunlara bu günləri hər kəsin borcudur ki, onlara hörmət qoysun, diqqət eləsin onlara, böyük sayğınla onları qarşılasın, Allah şəhidlərimizə rəhmət eləsin, bu günləri onların ailələrinə bizim hörmət həmiş. Deməli, biz bu məsələləri bacardıqsa, biz hələ millət olaraq bundan daha böyük uğurlara qazanmaq üçün bizim haqqımız var. Biz bizim... sadəcə millət olaraq imkan versinlər ki, millətin özü dolansın. Baxırsan ki, bir adam bir yerdən çörək qazanmaq üçün bir yer tapır, dərhal o gələn işığın qarşısını nəyləsə bağlayırlar. Dərhal mənimsəyirlər, dərhal özəlləşdirirlər. Taksi məsələsi. Biz keçən dəfə bu mövzunu danışdıq, müzakirə elədik. Dedik ki, Rəşad Nəbiyev deyir ki, bu taksi o qədər ucuzdur ki, maşınlar çoxdur, probka yaradır, belə elə. Bunu o ölkənin, o məmləkətin. Tutaq ki, naziri deyə bilər ki, orada zavodlar işləsin, fabriklər işləsin, müəssisələr çalışsın, insanların iş yeri olsun daimi, orada məvacib qazansınlar. İnsanların bir gəlir yeri olmalıdır. Elə Sabir Rüstəmxanlıdan danışdıq, o çox maraqlı bir məqama da toxunub ki, vətən o yerdir ki, orada onun işi olsun, orada ailəsini, o təhlükəsizliyini, hər şey vətən onu sinəsinə çəkməlidir övladını, vətəndaşını sinəsinə çəkməlidir. Biz nəyin üstündə? Sadəcə imkan vermək lazımdır ki, bu adamlar dolansın. Bizdə dövlətin zənginləşdirilməsi prosesi daha çox gedir, nəinki insanlar. Axı zorakı yolundan gedir. Bir var təbii yolundan, bunlar fərqli şeylərdir. Bir var, necə deyərlər, milyonçular təbəqəsi yaranır təbii yolundan. Tutaq ki, fabriklər işləyir, zavodlar işləyir təbii yolundan. Bir hissə, bir təbəqə zənginləşir. Neft satırlar, qaz satırlar, nə bilim, nəsə satırlar. Zorakı yolundan olsun, nə yolundan olsun, vətəndaşın zənginləşdirilməsi lazımdır bizə. Təbii ki. Vətəndaşı zənginləşdirmək lazımdır. Mən indi bizim dostlarımız var, Çində fəaliyyət göstərir, özü Çində də dostlarımız var, öz vətəndaş, Çin vətəndaş olaraq. Demək, burada gəlir deyir ki, bizim... Çox üzr istəyirəm, nə dilində danışırsınız onları? Azərbaycan dilində, Rus dilində, Azərbaycan dilində. Yəni, Çinlilər artıq bizim dili öyrənirlər və hər şeyin o patentini götürə bilirlər, deməli, dili də götürə bilirlər. Deməli, siz təsəvvür edin ki, bax, deyək ki, biz məsələn, gedirik bizim bir sahibkarımız, bir vətəndaşımız daha doğrusu. Gedir haradasa bir iş qurmaq istəyirsə, dövlət gəlib ona deyəməyəcək ki, sən burada bu işi niyə görürsən? Dövlət gəlib ona bir il müddətində yardım edir ki, siz bu məsələdə inkişaf eləyəsiniz. Və bir ildən sonra bunu da gedir vergi tələb edir. Bəli, elə olmalıdır. Bizdə də elə olmalıdır. Bizdə də o yoxdur. Çox təəssüflər olsun ki, yoxdur. Bizdə qurur öz hesabına, necə deyirlər. Mənim də tanıdığım bir çox adamlar var ki, Rusiyada işləyiblər, Türkiyədə işləyiblər və nəhayətində bir yaş, bəlli yaş var ki, deyir, vətənə qaydım. Nə də yığmışam, özümlə bərabər gətirim, qoy xeyir vətənə qalsın. O Fərhad Əliyev ona məxsusdur, bu zəhamı yerlimi alsın. Xeyir vətənə qalsın. Elə bəlkə də o şuarın qurbanı oldular adamları, qovdular bir neçə il bundan əvvəl. Amma həqiqətən də yaxşı, necə deyərlər, o sahibkarlıq sahəsini yaxşı bilən adamları idilər. Nəsə ki, sözüm onda deyil, amma hər bir halda insanlara bir alternativ yollar tanımaq lazımdır ki, sən bu yolla qazana bilərsən, ailəni saxlaya bilərsən, filan şey eləyə bilərsən. Taksi nə üçün çoxalırdı? Çünki tələbat çox idi, o aydındır. Həm də sürücülüyə tələbat çox idi. İşsizlik vardı, hamı qaçırdı orada. Hamı qaçır, asant yoluna bir iş yeri tapır. Gündəlik heç olmasa bilir ki, 5 manat, 10 manat nəsə qazanacaq, bunu ailəsinə 3 dənə, 4 dənə çörək alıb gətirəcək. Yəni bunlar nə gözləyirlər? Çox maraqlı məqama gəldik. Biz kesin...